Ulu Öndər Heydər Əliyevin anadan olmasının 97-ci il dönümü münasibətilə Azərkitabda operativ qərargahın qaydalarına uyğun olaraq onlayn tədbir keçirilib. Bildirilib ki, artıq 3 ildir Azərkitab kitaba qaydaq şüarı ilə çalışır. Əsas məqsəd gənc nəsillər arasında mütaliəyə maraq oyatmaq və onları pis vərdişlərdən çəkindirməkdir. Kitabı mənəvi zənginliyə və elmə yayılmaya açarı hesab edən ümumilli lider Heydər Əliyev hər kəsə, əsasən də gənclərə daim mütaliə etməyi, kitaba bağlı olmağı tövsiyə etmişdir. Ölkəmizin davamlı inkişafı, onun qüdrətli bir dövlət kimi dünyada tanıdılması üçün peşəkar kadrlara, ixtisaslı mütəxəssislərə və sağlam düşüncəli sahibkarlara, o cümlədən savadlı gənclərə çox böyük ehtiyacımız vardır.